Və sezonun ilk bağ evi villa çəkilişinə start veririk. Dəyərli izləyicilərim, bağ evi villamız yerləşir Mərdəkan ərazisində, santralın arxasında deyilən bir məhlədə, girəcəkdə çox yaxşı bir yerdir yeri lokasiyonu. Dəyərli izləyicilərim, gördüyünüz kimi villamızın çöldən görünüşü, sonra isə içəri daxil olub sizə ətraflı göstərəcəm. Gəlin, getdik. Soğut ümumi torpağın içərisində olan 2 mərtəbəli möhtəşəm villanın hal-hazırda mətbəx studio şəklində yığılmış qonaq otağı hissəsindəyir. Qonaq otağından birbaşa yataq otağına çıxışı olan geniş və işıqlı otağımız özünə məxsus olan hamam otağı. Ümumi mətbəx avadanlıqları və tüm əşyalarla tam təmin olunmuş mətbəx hissəmiz. Və ikinci mərtəbə. Ümumi olaraq 6 otaq və ikinci mərtəbədə olan 3 ayrı-ayrıcalıqda olan yataq otaqlarımızı sizlərə göstərim. Birinci yataq otağımız. İkinci yataq otağımız. Və hovuza birbaşa baxışı olan digər yataq otağımız. Və 2 ədəd ümumi hamam otağımız. Və bu möhtəşəm bağ ev villamıza baxış keçirmək üçün ətraflı aşağıda göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz və dəyərli izləyicilərin mənzilinizin daha tez satılmağını istəyirsinizsə, bizim təqdimat və çəkilişlərimizə yararlana bilərsiniz. Gələn görüşlərimizə dək, hələlik.